Növbətdəki tavarlarımız mənə hər xil türdəki turbaşdan sizin kürsətli turanımız oldu. Nəhlərimizi giyin, soruyumuz da. Nəhlər olanı geliştirir, soru verəmiz. Nəhlər olanı kürsətəmiz. Kimlərdir, çünədir, kimlərdir, çünməydi, kim gəldi, erişdi, yüləydi, yəndi işimiz şu. Bükəm, narxları neç pul endisək, narxlarını etib ötsəniz. Bunu, 26 min, 26 min sonundan ekən, məyli, məyli, məyli. Bunları? 26 min. 26 min, bunları ki? Bula 30 min. 30 min so. Betapas 5 yaş 3 yaş. Bulağımız 35 min. Kotta razmeyler. Kotta razmeyler. Bulağımız 28 min. 28 min sonuna da. Bulağımız 26 min sonuna. 26 min sonuna. Bulağımız 32 min sonuna. Bular 32 min son. Bunu belaylar. 36 min kabir yapmaz. 36 min kabir yapmaz. 36 min. Ne yaşka çıkıyor da bula? 2 yaş, 3 yaş, 5 yaş da razmeyler var. 2 yaş, 3 yaş, 5 yaş ha? Ha razmeyler var. Razmeyler. Apa özlərin nömrələrini qoysaq. Məsəl özümə çıxsam, özümə qılaramam. Məsəl yemsə ukam nömrəni qoyaq. Farqı yox da. Məsəl egəsinə ham çıxarsın, özümə ham çıxarsın. Farqı yox. Bəli, nağda farqı yox. Telefon nömrəni. 90lıq 059 254. Əlaqəyə çıxarasınızlar. Kəngisi 91lıq 140 67 87. Xullas egəsinə ham çıxarasınızlar, mənə ham əlaqəyə çıxarasınızlar. Bizde aç neyse, ana aldı kaçtı gap yok. Bana, bu kettarağa ne? Neçe yaşka çıkıyor bu? Üçüncü sınıf. Üçüncü sınıf ya. Bu naçoz. Hıhtay naçoz mu? Ha, Hıhtay naçoz. Kapşan ki 35 mi? Rezmeri neçe? Bunlar kaçka gel 38 mi verin. Bunu kapşan kes yok mu? Yok, bana şu boynu var. Ha, boynu var ha. İpler var. Vaydalaske gokşu gel. Vaydalaske gokşu. Pulunu yetti ya? Pulu 40 min son kaçka. Ha, 40 min son. Ha, ha. 40 ming so'm ekan pochkaga. 3-sinf 4-sinf. 3-sinf 4-sinf. Rasvetkalar bormi opa? Ha, bor. Mana bu yerda. Ha, bo'ldi, bo'ldi. Xullas 40 ming so'm deyildi. O'sha telefon nomerlariga chiqavorasizlar. Tovarlarimiz kerak. Mayli bozorlaringni bersin opa. Bo'l. Xo'p, xo'p. Bo'ldi, bo'ldi. Mana tovarlar bir boshdan ko'rsatib o'tdim. Mana mana shu cho'tki narsalar. Original tovarlardan xullas hali Mana toy materiallardan mana zekasi qarab unatlar. Mayli bozorlarni ko'rsin. Ha, ha. 12 ming so'm mana vadalaskalar. Bunisi 12 ming so'm, bunisi 8,5 ming. Bunisi 8,5 ming, bunisi 12 ming. Bu nimaga farq? Farqi nimada aka? Farq kichina razmer ekanda. O'zlar bilib olar. O'zlar bilib olarmi? Mana shu yo pushti. Pushti 12 ming. 12 ming. Mana ajoyib Futbol kəm. Ha, ha, doğru, doğru. Mənası nəçə olur muxtar aka? 18 min. 18 min som aka. Telefon nömrə? 90lıq 307 11 99. Əlaqəyə çıxırsınızlar. Əkamızdə rəzmilləri ham, çotki, gramajları ham, çotki işlər buladı. Əlaqəyə çıxırsınızlar.